Hadisə rayonun Nəvai stansiyası ərazisində məcburi köçkünlərin yaşadığı yataqxanada baş verib. Hadisə nəticəsində 5 nəfər yanaraq dünyasını dəyişib. Yanğın zamanı Aybəniz Abuşova, Sara Abuşova, Mütəllim Mahmudov, Elgün Sadıxov və Zəhrə Sadıxova dünyasını dəyişib. Yanğını Dövlət Yanğından Mühafizə hissəsinin texnikası söndürüb. Bugünkü qəfil şeydir, adı nədir? Küləyə şeydir, ışıqda, yəni toplarda tərbənir. Durdum, çölə çıxdım, gördüm ki, bina təmiz yanır da. İçində də 5 ailədə içində yanıb ölüb. 5 ailə yaşayır. 5 ailədən demək olar ki, elə bir ailənin 500-400 üzvü yanıbdı. Bir də tək bir kişi aşağıda yaşayırdı. O qoca kişi idi, o yanıbdı. Əldə xəstə adam idi, tək yaşayırdı. O yanıbdı. 5-i də tamamilə yanıb çıxartmaq mümkün deyil. Ona görə ki, aşağıdan, birinci mərtəbədən pajar başlayıbdı, pilləkəni alıbdı, pəncərədən də atmaq olmuyordu ki, uşaqları atalar. İkisi körpə uşaqdır, bir oğlan, bir qız, birdən də bir ana qonaq gəlibdi evə, sabah getməliydi, o da orada yanıbdı, qızı ilə bərabər, bir də iki uşaq. Hazırda fakt üzrə istintaq davam edir. Aydın Yavərzadə, Bugün İnformasiya proqramı.